Gürcüstanda epidemioloji vəziyyətin pisləşməsi ilə əlaqədar karantin qaydaları sərtləşdirilib. Gürcüstanın baş nazirinin rəhbərliyi ilə fəaliyyət göstərən Qurumlararası Koordinasiya Şurasının qərarına əsasən, ölkə ərazisində avqustun 14-dən sentyabrın 4-ədək bir sıra məhdudiyyətlər tətbiq ediləcək. Qərara əsasən, qeyd olunan müddətdə ölkə ərazisində şəhərlər arası nəqliyyat istisna olmaqla bələdiyyəyə məxsus ictimai nəqliyyatın fəaliyyəti dayandırılacaq, uşaq əyləncə mərkəzləri bağlanacaq, idman yarışları, festivallar, konsertlər və digər kütləvi əyləncə proqramları keçirilməyəcək. İAŞ obyektlərinin fəaliyyətinə isə saat 23:00-dan 05:00-ədək icazə verilməyəcək. Şura dövlət orqanlarının, eləcə də özəl sektorun mümkün olduğu qədər distant iş rejiminə keçməsini tövsiyə edib. Əhalinin kütləvi vaksinasiyasının sürətləndirilməsi məqsədi ilə hərbi həkimlərinin də prosesə cəlb edilməsinə qərar verilib. Ölkənin Səhiyyə Nazirliyi xəstəxanalarda çarpayı sayının artırılması istiqamətində intensiv fəaliyyətini davam etdirəcəyini bildirib. Qeyd edək ki, Gürcüstanda yeni növ koronavirusun 4-cü dalğası pik həddə çatıb, son sutka ərzində virusa 5128 nəfər yoluxub, 49 nəfər isə dünyasını dəyişib.